Və biz keçək bizim TikTok məsələsinə. Niyə TikTok deyirəm? Çünki Dadaş bura ilk gələndə iddia etmişdi ki, onun həyat yoldaşı məhz 4 uşağını və Dadaşı TikTokda tanış olduğu, hətta adı belə açıqlamışdı ki, Bəxtiyar adlı biri üçün tərk edib və gedib. Sonra Bəxtiyar kimdir? Məlum oldu ki, əmsi oğluymuş. Var mı onun elə əmsi oğlu? Bəxtiyar başqa şeydir. İndisə ünvanın deyim onu. Lazımsa bu da ünvanların deyim, harada yaşadığını deyim, haranda onu deyim sizə. Bəxtiyar, həmin Bəxtiyar Masarcıda qalır, atası Qəssəbdir, İsmaili rayonun Baskal kəndindəndir. Bax bu. Aha, aydındır. Bizə taksi sürücüsü... Yalan deyil. Taksi sürücüsü yalan deməz. O, apardığını deyəcək. Amma sən heç bilmirsən o nə deyib, bir qulaq az. Gör nə deyib sonra. Çünki... Mənlə danışır, mən bilməm. Amma o, olanı deyib. O, əvvəl mənlə danışır. İndi nə deyəcək? Dadaş, sən bilirsənmi ki, adam nə deyib? Xeyr, onu bilməsin. O zaman gözləyəcəksən, qulaq asacaqsan, sonra deyəcəksən yalan deyib. Sən tərəfə danışıb, demək belə çıxır ki, yalan deyib adam. Dadaşın dediklərini deyir, amma dadaş qabaqladı ki, yalan danışır, o zaman mən ona inanmıyorum. Yox, onu mən demirəm, o nə deyib, o desin. Mən o şey deyib. Gəlin görək taksi şoförü bizə nə deyib, Rufanəni hardan götürüb, hara düşürüb. Basallıda Rufanə xanım var, onun Bakıya gətirilməsi məsələsində sizin də adınız hallanır. Hə, hə, hə. Yəni, mənə klienti yönətdi, mən də getdim, götürdüm, apardım Bakıda, 20 anbarda düşdü, deyib. Onu hardan götürdünüz, Lənkarandan yoxsa Masallıdan? Yox, Masallıda. Hara apardınız onu? 20 anbarda gəldilər, götürdülər onu. Kim götürdü? Bilməm, bir dənə zaman qardaş idi, gəldi, maşın idi, götürdü. Yalan deyir. Hardan götürdü? Pələtdən götürüb. Masallıda deyil. Masallıdan yox, pələtdən götürüb. Hətta qoşu çoban. Yəni 20 yanvara düşürüb. Yalan deyir. Yox, deyir ki, gəldilər götürdülər. Adam deyir ki, dəllal mənə gətirdi, verdi. Düzdür. Dəllal verdi, yəni ki, müştərini gətirən. Verdi, mən də apardım 20 yanvarda düşürdüm. Biri Əlidir, biri də Alikdir, dəllal. Demək, Alik, ya mənim Əli. Təxminə yerən səhv sallar. Buna deyiblər ki, olan deyim, zəngi eləyiblər buna, Masallı rayon Qızlar kəndində bir qadın var, Ceyn dedin deyirəm, taksi şoförün. Bir qadın var, əri buradadır, deyirlər, ged onu kətdən götür. Taksi şoförü mənə belə danışır. Mən də getdim, Masallı rayon Qızlar kəndindən götürdüm. Gətirdim, deyir, 20 yanvara, təhvil verdim. Özü də orada da təhvil verdim. Kimə təhvil verib? Mənim istədiyim, dəyəri ekspertlər, Lalə xanımdan da xaric edirəm. Mənim istədiyim, istən, nə deyim, valla, istən qutdalıyaq hamısı. Yəni, mən düzəm, haqlıyam, gəlmişəm bura. Yox, haqlı sənə, istədiyin nədir? İstədiyim budur ki, sizdən artıraq xaric edirəm, 10 milyon qarşısına deyirəm. Mənim 4 uşağımı mən özüm saxlayacam, atamla, bacımla, özüm saxlayacam, xaric edirəm, elə ailəyə, elə qadına, o xəyanətkara, mənə xəyanət edən qadına uşaq verilməz.